Hər vaxtınız xeyir, realdasınız. Çinin Sıçan vilayətinin paytaxtı olan Çendu şəhərindəki Azərbaycan Ticarət Evinin açılış mərasimi keçirildi. Mərasimdə çıxış edən ölkəmizin Çindəki səfiri Bünyad Hüseynov, Sıçan şəhər Çin Baydiyan rayonunun xalq hökuməti sədrinin müavini Lei Tin, Ticarət Evinin rəhbəri Huan Çao iki ölkə arasında iqtisadi ticari əlaqələrin inkişafından danışdılar. Bildirildi ki, Ticarət Evi Azərbaycanın dadı və keyfiyyəti ilə seçilən məhsullarının Çində təşviqi ilə yanaşı xalqlar arasında mədəni əlaqələrin dərinləşməsinə də töhfə verəcək. Qeyd edək ki, Azərbaycan Ticarət Evi Çendu şəhərindəki Sıçuan Azad Ticarət Zonasında yerləşir. Çendu şəhərindən Avropaya, o cümlədən Transxəzər Beynəlxalq Nəqliyyat Dəhlizi üzərindən göndərilən yük qatarları məhz bu azad zonadakı Beynəlxalq Dəmir Yolu limanından yola salınır. Liman ərazisindəki ölkə pavilyonları şəhərcində yerləşən Azərbaycan Ticarət Evi sahəsi təxminən 600 kvadrat metrdir. Hazırda bu şəhərcikdə Türkiyə, Yunanıstan, Fransa, Almanya, Niderland, İspaniya və digər ölkələrinin, ümumilikdə 34 ölkənin pavilyonu fəaliyyət göstərir. Azərbaycan Ticarət Evi şəhərcikdəki ən böyük ticarət evlərindən biridir. Ticarət evində Azərbaycanın zəngin mədəni irsinə, turizm potensialına, iqtisadi imkanlarına, eləcə də əlverişli sərmayə mühitinə aid materiallar nümayiş olunur. İqtisadiyyat Nazirliyinin dəstəyi ölkəmizin Çindəki ticarət nümayəndəliyinin təşkilatçılığı ilə yaradılan ticarət evində Azərbaycanda Made in Azərbaycan brendi altında istehsal olunan məhsullar Çinli istehlakçılara təqdim olunur. Bura əsasən çaylar, meyvə şirələri, şəraplar, konservlər və s. daxildir. Ticarət evinin operatoru olan Sıçuan Ronda Juicing International şirkəti Azərbaycan məhsullarının ixalçısı və bir neçə ticarət evinin operatoru olan China Foreign Economic Corporation Science and Trade şirkəti vasitəsilə Azərbaycan məhsullarının alışını həyata keçirir. Şirkət geniş işgüzar əlaqələri vasitəsilə gələcəkdə Azərbaycan məhsullarının Çendu şəhərində satışını genişləndirməyi də hədəfləyib. Bu, Azərbaycanın Çində sadəcə 5-ci ticarət evidir. Digər 4 ticarət evi Çindao, Çanciyaciyə, Çiyan və Paytax 5-ində fəaliyyət göstərir. Ticarət evlərindən başqa Azərbaycanın Şanxay, Harbin, Cinan və Wuhan şəhərlərində 4 ticarət bölməsi, Urumçi və Şanxayda isə 3 şərab evi də fəaliyyət göstərir. Ticarət və şərab evləri Azərbaycan, Made in Azərbaycan brendi ilə istehsal olunan ixrac yönümlü və rəqabət qabiliyyətli məhsulların Çin bazarında daha çox tanınmasına, eləcə də Azərbaycan məhsullarının ixracının təşviqinə və genişləndirilməsinə çox böyük təsir göstərir. Xatırladaq ki, Çinin Sıçuan vilayətinin paytaxtı olan Çendu şəhəri 21 milyon çox əhalisi ilə ölkənin 4-cü ən iri şəhəridir. Çinin əsas iqtisadi, maliyyə, ticarət, nəqliyyat, kommunikasiya və tədqiqat mərkəzlərindən biri olan Çendu Çinin ən sürətlə inkişaf edən şəhər ünvanına malikdir. Ümumi daxili məhsulun dəyəri 310 milyard dollara ötüb. Çində Pekin və Şanxaydan sonra ərazisində iki beynəlxalq havalimanı olan 3 şəhərdən biridir. Ölkənin əsas dəmir yolu qovşaqlarından biri olan Çendudan Avropada daxil olmaqla dünyanın 61 şəhərində qatarlar yola salınır. Real TV-nin Asiya bürosundan həllik bu qədər.